Bugün çaylar haqqında toplanmış maraqlı faktlar barəsində sizə danışacağam. Çaylar təbiətin formalaşması, həmçinin canlı aləmin inkişaf edib artmasında mühüm rol oynayır. Hər bir çay uzunluğu, eni, hövzəsinin sahəsi, dərinliyi, meyilliyi, səviyyəsi, axın sürəti, su sərfi, suyun kimyəvi tərkibi və s. ilə səciyyələnir. Çayın başlandığı yerə çayın mənbəyi, dənizə, gölə töküldüyü və ya digər çayla birləşdiyi yerə çayın mənsəbi deyilir. Yayda quruyan az sulu çayların çoxunun mənsəbi olmur. Belə çaylara kör mənsəbli çaylar deyilir. Avstraliyada isə belə çaylara krik deyilir. Bəzi çayların mənsəbində delta, estuari və bar əmələ gəlir. Bilavasitə okeana, dənizə, gölə tökülən yaxud qumluqlarda və bataqlıqlarda itənlər əsas çay, buna birləşənlər çay qolu adlanır. Əsas çay bütün qolları ilə birlikdə çay sistemi əmələ gətirir. Su ayırıcılarla bir-birindən ayrılan çay sisteminin su toplayıcı sahəsi çay hövzəsi adlanır. Çay adətən mənfi relyef formalarından, dərələrdən axır ki, bunun da ən alçaq yerinə çay yatağı, kür sulu dövrdə dərənin dibinin su ilə dolan hissəsinə su basar deyilir. Dağ çayları bərk suxurlar üzərində axdıqda onları yuya bilmir. Bu halda onlar hündürdən tökülərək şəlalə əmələ gətirirlər. Şimali Amerikada Niagara şəlaləsi 51 metr, Afrikadakı Victoria şəlaləsi isə 120 metr hündürlükdən tökülür. Dünyanın ən hündür şəlaləsi Anhil 1054 metrdir. Cənubi Amerikada yerləşir. Düzənlik çayları sakit və yavaş axır. Onlar subasarı və terraslar olan geniş dərələr yaradır. Subasar çayın səviyyəsi qalxdığı zaman su altında qalan ərazilərdir. Çaylar sahillərini yuyaraq dərələrin formalarını dəyişir. Maneələrlə rastlaşdıqda onlar sərt döngələr, meandırlar yaradır. Axın boyu çaylar dərəni formalaşdırır. Yuyulması daha çətin olan suxurların səthə yaxın yerləşdiyi dayaz yerlərdə astanalar yaranır. Astanalar gəmçiliyə mane olur. Dinlədiyiniz üçün hər birinizə təşəkkür edirəm.